Salam, sizə Moodle tədris platforması haqqında təlimatı təqdim edirik. Video təlimat Moodle platforması ilə tanış olmayan tələbələr üçün nəzərdə tutulub. Elektron kurslara qatılaraq siz müəllim tərəfindən yerləşdirilmiş element və resurslarla işləmək imkanı əldə edirsiniz. Moodle platformasına daxil olmaq üçün Universitetin rəsmi web səhifəsindən e-xidmətlər menyusundan Moodle linki üzərindən tıklamaq tələb olunur. Açılmış yeni pəncərədə Office 365 ilə qoşul düyməsi üzərindən tıklayaraq portala keçid edə bilərsiniz. Hesaba daxil olmaq üçün Universitet tərəfindən sizə təqdim olunan korporativ elektron poçt və yaxud da Teams məlumatları kifayət edir. Gördüyünüz kimi, sol tərəfdə navigasiya menyusu, sağ tərəfdə isə müxtəlif informativ bloklar yerləşir. Siz əsas səhifədə üzv olduğunuz kurslar və onlar haqqında müvafiq məlumatları görə bilərsiniz. Navigasiya menyusu vasitəsilə üzv olduğunuz kurslara müvafiq qaydada keçid edə bilirsiniz. Kursa daxil olduqda sizə uyğun kontent orada görünəcək. Müxtəlif resurslardan və elementlərdən faydalanmaq üçün link qaydasında onlara keçid etmək tələb olunur. Misal üçün, fənnin silabusu haqqında faylı yükləmək üçün üzərinə tıklamaq kifayət edir və siz bu faylı əldə edirsiniz. Eyni qayda ilə müəllimin yerləşdirdiyi müxtəlif dərslik, imtihan sualları, kolokvum və s. faillar PDF, Word, Excel və s. formatlarda sizə əl çatandır. Müəllimin hazırladığı tapşırıqlar müxtəlif element formatlarında ola bilər. Misal üçün, müzakirə elementinə keçid etmək üçün üzərindən tıklayırıq. Açılan yeni pəncərədə siz müəllimin müvafiq mövzu üzrə təşkil etdiyi müzakirəni görə biləcəksiniz. Yeni müzakirə üçün mövzu əlavə et düyməsini tıklayaraq siz öz alt başlığınızı burada yarada bilərsiniz və yaxud mövcud müzakirə haqqında fikirlərinizi bildirmək üçün müvafiq cavab yaz hissəsindən fikirlərinizi əlavə edib göndərə bilərsiniz. Digər bir tapşırıq müəllimin sizin üçün hazırladığı ev tapşırığı, müxtəlif mövzularda hazırlıqlar və s. fayl yükləməsi ilə əlaqədar ola bilər. Misal üçün, esse formatında hazırlanmış ev tapşırığı müəllimə göndərilməsi üçün element üzərindən geriyə göndərilir. Daxil olduqdan sonra təqdimatı əlavə edin düyməsini sığın. Müəllimin təlimatı üzrə hazırladığınız faylı siz asanlıqla buradan müəllimə göndərə bilərsiniz. Bunun üçün faylı yüklə və kompüterinizdə olan fayla keçid edirsiniz və yükləyərək sonda müəllimə göndərə bilirsiniz. Müəllimin sizin üçün hazırladığı digər tapşırıq test suallarından ibarət quiz elementi ola bilər. Quiz elementinə müvafiq keçid etdikdən sonra testə başlamaq üçün testi başla düyməsini sığa bilərsiniz. Buradan siz müəllimin müəyyən etdiyi qaydalar çərçivəsində və vaxt ərzində test suallarına cavab verib
yekun nəticə ilə tanış ola biləcəksiniz. Moodle platformasının imkanları yalnız haqqında danışılan element və resurslar ilə bitmir. Bundan başqa siz müəllimin müvafiq mövzular üzrə yerləşdirdiyi mühazirə, təqdimat və s. faylları eyni qayda ilə əldə edə biləcəksiniz. Bundan başqa, digər element və resurslar haqqında sizdə suallar yaranarsa, bu barədə müəllimdən daha ətraflı məlumat ala biləcəksiniz.